7 aprel Ümumdünya Sağlamlıq Günüdür. Bununla bağlı təbib ixtisas ayları proqramına başlayır. Proqram çərçivəsində hər ay beynəlxalq təqvimdəki bir tip istiqaməti üzrə layihə təşkil olunacaq. Layihə çərçivəsində təbibin tabili tip müəssisələrində çalışan, xaricdə təhsil alan həkim mütəxəssislər və digər ixtisaslaşmış həkimlər cəlb olunacaq. Silsilə şəklində hər ay fərqli layihələrin icra olunacağı bu proqramda təbib tərəfindən regional tibb ərazi bölmələrinin mərkəzlərində vətəndaşlara tibbi xidmətlərin göstərilməsi və tabili tibb məsələlərindəki tibbi personalın, vətəndaşların maariflənməsi tədbirləri həyata keçiriləcək. Proqrama uyğun olaraq, müayinə prosesi ilə bərabər, əhalinin və regiondakı tibb personalının maarifləndirmə tədbirləri təbibin missiya, vizyon və dəyərlərinə, həmçinin müəyyənləşdirdiyi strategiyasına uyğun olaraq, sağlam həyatın təşviqi və məlumatlılığın artırılması istiqamətində öz tövbəsini verəcək. Hər zaman sağlam qalın.